بسم الله الرحمن الرحيم، الحمد لله رب العالمين، اللهم صل وسلم وبارك على عبدك ورسولك محمد وعلى آله وصحبه أجمعين. أما بعد، təvəkküllə bağlı bir neçə məsələni qeyd edim və bu çox vacibdir. Niyə vacibdir? Çünki şeytan bu qapıdan çox asanlıqla insana daxil olur. Görürsən, imkanı zəif olan qardaşlar, yəni bu qapıdan azırlar. Və maraqlısı burasındadır ki, imkanlı olan qardaşlar da elə bu qapıdan rahatlıqla aza bilir. Yəni rahatlıqla, yəni maddi cəhətdən imkanı olanlar bu qapıdan azır. Yəni şeytan onları bu qapına rahat azdırır. Yəni məsəl üçün ruzim azalar deyir və ya aləmə necə baxaram və ya belə olsa necə olacaq. Yəni artıq bu kimi sözlər, yəni şeytan ona bu kimi sözlərlə vəsvəsə edərək insanı azdırır. Allah təbarəkə və təala Quranda, yəni öz kitabında təvəkkül haqqında çox yerdə deyib. Yəni nə qədər ayələr var. Lakin bir ayədə buyurur ki, Allah Taala "Və mən yetəvəkkəl aləllah fəhuvə həsbu." Hər kim Allaha təvəkkül edərsə, Allah ona bəs edər. Hər kim Allaha təvəkkül edərsə, Allah ona bəs edər. Sələflərdən biri buyurur ki, Allah Taala hər bir əməlin mükafatını öz növündə verir. Yəni, hər bir əməlin mükafatını öz növündən verir. Yəni, Allah Taala nə qədər Quranda deyib ki, kim bu əməli edərsə, ona filan mükafat var. Bu əməli edənə filan mükafat, bu əməli edənə filan mükafat. Yəni, əməlin öz növündən mükafatını verir. Lakin, təvəkkülün mükafatı isə, yəni, hər kim Allaha təvəkkül edərsə, nə də onun mükafatı? Mükafat olaraq nə qazanır o insan? Allahın ona bəs etməsini. Allahın ona bəs etməsini. Allah təbarəkə və təalə buyurur ki, fəhuvə həsbuhu. Allah ona bəs edər. Sizcə, yəni burada bəs edər kəlməsi nəyə aiddir? Yəni, Allah təala deyəndə ki, Allah ona bəs edər. Yəni, nə? Və ya burada Allaha təvəkkül deyiləndə hansı məsələ qəsd olunur? Yəni, Allaha təvəkkül edərsə, nədə? Yəni, ortaya bu sual çıxsa, yəni, bunun cavabı odur ki, Allaha təvəkkül deyiləndə bura bütün məsələlər daxil olur. Yəni, kim Allaha təvəkkül edərsə, yəni, burada konkret məsələ nəzərdə tutulmur. Bura bütün məsələlər daxil olur. Həm dünyavi, həm axirətlə bağlı olan. Yəni, insanın başına nə gəlirsə, nə problemlərlə üzləşirsə, hansı haldan qurtulmaq istəyirsə, yəni həyatının bütün hallarında, bütün məsələlərdə Allaha təvəkkül edərsə, yəni o işi Allaha həvalə edərsə, o işin düzəlməsinin Allahın əlində olmasına etiqad edərsə, yəni iman gətirərsə, Allah yox yerdən insana hər şey verməyə qadirdir. Yəni, ol deməklə istədiyi olur. Buna etiqad edərsə, Allah ona bəs edər. Bəs edər, yəni, qalib gələn sən olarsan. Yəni, qalib sən gələrsən. Uğur tapan sən olarsan. Məqsədivə çatmağa Allah sənə kömək olar. Yəni, Allah sənə bəs edər. Yəni, nəyinsə hasil olması üçün Allaha təvəkkül etsən, heç kəs ona mani ola bilməz. Yəni, bunun mənası, izahıdır bu. Allah sənə bəs edər. Yəni, bir şey ki, istəyirsən hasil olsun, Allah təbarəkə və təaləyə təvəkkül etsən, heç kəs ona mani ola bilməz. Yəni, o hasil olacaq. İbn-i Qeym rahiməullah buyurur ki, səhv eləmirəmsə, Mədəri Cəlikindədir, əgər insanlar Allaha haqqına təvəkkül etsəydilər, dağı yerindən tərpətməli olsalar belə, onlar dağı tərpədə bilərdilər, deyir. Subhanallah. Yəni, nə çatmır? Təvəkkülün zəif olması. Lakin çox insanlar yəni, Allaha təvəkkül etmək ifadəsini düz başa düşə bilmirlər. Və ya yəni, mənalarda, yəni, xəta mənalarla anlayırlar. Deməli, Allaha təvəkkül etmək deyildikdə, yəni, burada nə qəsd olunur? Bir, Allah haqqında yəni husnuzənd olmaq, yəni Allaha təvəkkül edən insan
nə xüsusiyyətlərdə olmalıdır. Yəni, bir insan Allaha təvəkkül edəndir, deyirsənsə, yəni nə edəndir? Birinci, yəni Allaha, Allah haqqında gözəl zənn eləmək. İki, qəlbinin Allahın vədinə tam rahat olması. Yəni, qəlbin tam rahat olmalıdır ki, Allahın vədi haqqdır. Yəni, Allaha təvəkkül edənin qəlbi daim rahatlıq içərisində olar. Üç, Allahdan daima razı qalmaq. Yəni, insan Allahdan daima razıdırsa, deməli, o insan Allaha təvəkkül edib. Dörd, güc və qüvvətin Allaha aid olmasına etiqad etmək. Yəni, Allah qorusun, yəni, elə insanlar var ki, yəni, öz qüvvətinə, öz istedadına, öz fərasətinə nisbət edir nəyinsə hasil olmasını. Aydındır, Allah, yəni, Allah təbarəkə və təalə sadiq möminlər haqqında xəbər verəndə, yəni öz kitabında, onların xüsusiyyətlərindən birinin də Allaha təvəkkül etdiklərini deyir. Yəni, sadiq, səmimi möminlərin xüsusiyyətlərindən biri də odur ki, onlar Allaha təvəkkül edirlər. Allah təbarəkə və təalə bir ayədə buyurur ki, İnnəməl müminunəl-ləzinə izə zükirəllah vəcilət qulubuhum. Həqiqətən möminlər o kəslərdir ki, Allah təala zikir olunanda onların qəlbləri əsər. Və izə tuliyyət əleyhim əyətuhu zədəduhum imanən. Və onlara Allahın ayələri oxunanda onların imanları artar. Və sonra buyurur ki, Və alə rabbihim yətəvəkkəlun. Və onlar Rəblərinə təvəkkül edərlər. Və onlar Rəblərinə təvəkkül edərlər. Yəni, onların xüsusiyyətlərindən biri də, möminlərin xüsusiyyətlərindən biri də odur ki, onlar Allaha təvəkkül edərlər. Ona görə Səid ibn Cübeyr, rahiməhullah, buyurur ki, Ət-təvəkkül aləllah nısful imən. Allaha təvəkkül etmək imanın yarısıdır. İmanın yarısı. Abu Darda radiyallahu anhu buyurur ki, Zirvətul iman əl-ixlas və təvəkkül. İmanın zirvəsi, yəni insanın qəlbində olan imanın zirvəsi ixlas və təvəkküldür. Əbu Muhammed Səhl rahiməhullah buyurur ki, Leysə fil məqamət əəz minə təvəkkül. Təvəkküldən o yana yuxarı məqam yoxdur, deyir. Subhanallah. Fudeyl ibn İyad rahiməhullah yəni rahiməhullah öz kitabında buyurur ki, təvəkkül min əvcəbi vacibətil qalb. Təvəkkül qəlbin ən vacib əməllərindəndir. Lakin necə bilmək olar ki, filan kəs Allaha təvəkkül edəndir, yoxsa edən deyil? Yəni, təvəkkülə əngəl olan şeylər nədir? Yəni, necə bilmək olar ki, filan kəs Allaha təvəkkül edən deyil? Yəni, səndə Allaha təvəkkül yoxdur. Bunu necə bilmək olar? Bunun əlamətləri var. Əlamətlər olduqca çoxdur. Lakin, vallahi, qardaşı, 4 əlamət var ki, bu 4 əlamət daha bariz nümunədir, daha açıq aydındır. Yəni, bu səndə olsa, bil ki, sən Allaha təvəkkül edən sayılmırsan. 1. Allaha tanımamaq. Yəni, insan tanımır Allah, Rəbbini. Yəni, insan Allaha tanımayanda artıq Allaha təvəkkül edə bilməz. Yəni, sən hardan bilə bilərsən ki, Allah hər şey qadirdir. Allaha bel bağlamaq olar, etimad eləmək olar. Bütün çarə, bütün dərdlər və Allah təala çarə verə bilər. Haçan buna, bunu haçan bilmək olar? İnsan Allahı tanıyandan sonra. Yəni, sən Allahı tanımırsansa, sən artıq necə Allaha təvəkkül edə bilərsən? Heç cür. Ona görə kim ki Allahı tanımır? Misal üçün, bir insan tanımır Allahı. Ki Allah təala insanı imtihan edər, Allah təala insanı sınayır, Allah hər şey qadirdir, Allah yəni yalan danışmır, vəd verib ki, hamının ruzusu tamamlanacaq və s. Görürsən, insan Allahı tanımamağın ucubatından bir az kasıblıqla imtihan olunur və bir az kasıblıq olanda artıq görür ki, ruzusu gəlmir, artıq harama əl atır. Deyir, artıq faiz alıb iş qurmaq lazımdır. Girir faizə. Nə
Nəyə görə? Allahı tanımır. Allah tanımır ki, Allah Teala bunu imtihan edir. Allah Teala bunu bütün bataqlıqdan çıxartmağa qadirdir. Bu bir. Yəni, ən birincisi Allahı tanımamaq. İki, qürurlanmaq. Öz nəfsivi məqam sahibi görmək. Yəni, kim öz nəfsinlə qürurlanarsa, mən də varam, mənəm, mənəm deyərsə, o təvəkküldən uzaq olan insandır. Üç, ehtiyaclarının ödənilməsində insanların əlinə baxmaq. Yəni, konkret kiməsə arxeyin olmaq. Yəni, kim bu xüsusiyyət kimdə varsa, onun təvəkkülü yoxdur və ya zəifdir. Ehtiyaclarının ödənilməsində insanların əlinə baxmaq. Yəni, konkret olaraq filankəsə arxeyin olmaq. Dörd, dünyanı sevmək. Yəni, dünyaya bağlı olan insan, dünyanı sevən insan, dünya ilə rahatlıq tapan insan Allaha təvəkkül edə bilməz. Deməli, kimdə bunlar olarsa, qardaşlar, artıq bu insan təvəkküldən uzaq olan insandır. Və qaldı sonuncu bir məsələ. Təvəkkül insana nə verir? Yəni, Allaha təvəkkül etməyin səmərəsi nədir? Yəni, Allaha təvəkkül etmək insanı hara aparıb çıxardır? Allah, yəni, bunun bu olduğu da çoxdur. Yəni, təvəkkülün səmərəsi çoxdur. Lakin, üç dənə qeyd edəcəm, hansı ki, bu təvəkkül edənlərə bəs edir. Bir, Allahın yəni, Allahın qulunu sevməsinə, yəni təvəkkül etməyin səmərəsi, təvəkkül etmək hara aparır? Allahın qulunu sevməsinə. Allah təbarəkə və təalə buyurur ki, İnna Allaha yuhibbul mütəvəkkilin. Allah təvəkkül edənləri sevir, bu bir. İki, insanı həsəddən, sehirdən və gözdən qoruyor. Yəni, Allaha təvəkkül edən insana həsəd, yəni qıraqdan həsəd, sehir, göz və s. bu kimi şeytani əməllər təsir edə bilmir. Nə görə? Çünki bu insan Allaha təvəkkül edir. Üç, insanın qəlbində Allahın qədərindən razı qalmağı əkir. Yəni, insanın qəlbində Allahın qədərindən razı, yəni insan daima Allahın yəni təqdir etdiyi şeylərə razı qalır. Bu əqidəni əkirsən də. Allahın qədərindən, yəni nə yazıbsa, razı qalmağı öyrədir sənə. Dörd, qəlbdən ucubu və təkəbbürlü çıxardır. Yəni, ucub olmur səndə. Yəni, insan öz nəfsindən təəccüblənmir. Yəni, ucub, bilirsiniz ki, xəstəlikdir. Və bu, təvəkkül edən, Allaha təvəkkül edən artıq qəlbindən ucubu və təkəbbürlüyü çıxardı batır. Və sonda bir, yəni, mühüm məsələni də qeyd edim. İnsanlar təvəkküldə üç yerə ayrılır. Bir, Allaha təvəkkül edib səbəbləri tərk edənlər, yəni Allaha təvəkkül edir, lakin səbəbləri tutmur. Bu sünnəyə müxalif olmaqdır. İki, yalnız səbəbləri tutub Allaha etimad etməyənlər. Bu həlak olmaqdır. Yəni, bu ancaq səbəbdən tutur, amma Allaha təvəkkül etmir. Bu həlakdır. Üç, səbəblərdən tutub Allaha təvəkkül edənlər. Bu üçüncüdə haqq əhlidir. Və Allah təbarəkə və təala istəyirəm ki, bizi üçüncülərdən etsin. İxlasla.com saytı tərəfindən təqdim olundu.